Bugün Göyçay rayonunda 44 günlük Vətən müharibəsinin qəhrəman şəhidlərindən Əliyev Azər Elnur oğlunun 5-ci il dönümü münasibətilə anım mərasimi keçirilib. Tədbir Kürd Şaban kənd qəbristanlığında şəhidin məzarı önündə təşkil olunub. Mərasim iştirakçıları əvvəlcə torpaqlarımızın azadlığı uğrunda canlarını fəda etmiş bütün şəhidlərin xatirəsini bir dəqiqəlik sükutla yad ediblər. Mərasimdə Göyçay rayon icra hakimiyyətinin nümayəndələri, hüquq mühafizə orqanlarının əməkdaşları, din xadimləri, ictimaiyyət nümayəndələri, şəhid ailələri, məktəblilər və şəhidin yaxınları iştirak ediblər. Çıxış edən natiqlər Azər Əliyevin döyüşlərdə göstərdiyi igidlikdən, vətənə və bayrağı olan bağlılığından söz açıblar. Tədbirdə məktəblilər şəhidlərə həsr olunmuş vətənpərvərlik şeirlərini səsləndiriblər. İştirakçılar şəhidin məzarı önünə gül dəstələri düzüb, ruhuna dualar oxuyublar. Azər Elnur oğlu Əliyev 21 mart 2002-ci ildə Göyçay rayonunun Kürd Şaban kəndində anadan olub. Həqiqi hərbi xidməti 44 günlük Vətən müharibəsi dövrünə təsadüf edib. Füzuli istiqamətində gedən döyüş tapşırığını yerinə yetirərkən 30 sentyabr 2020-ci ildə şəhid olub. Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin sərəncamları ilə Azər Əliyev ölümündən sonra vətən uğrunda və Füzulinin azad olunmasına görə medalları ilə təltif edilib. Yaxınlarının dediyinə görə Azər həmişə çalışqan, nümunəvi və vətənpərvər bir gənc olub. O dostlarına səmimi, böyüklərinə hörmətli, oxumağa və təhsilə həmişə böyük həvəs olan bir şəxs kimi xatırlanır. Allah rəhmət eləsin, ruhu şad, məkanı cənnət olsun. Etibar Bəşirov, Göyçay naminə.